qədəm qoyan bürclər. Yəni həm pulda, həm də şəxsi həyatda ard-arda açılan qapılar, qismətlərin sürətli açılması, gözlənilməz şansların artması deməkdir. Hazır enerjilərə görə qızıl dövrü başlayan 5 əsas bürc bunlardır. Şir. Ümumi təhlil. Şirlərin ulduz enerjisi yüksəlir. Adları çəkilir, işləri görünür, həm maddi, həm nüfuz baxımından irəliləyiş başlayır. Qısa məsləhət. Özünüzü geri çəkməyin. Bir addım atsanız, tale sizin üçün 3 addım açacaq. Tərəzi ümumi təhlil. Harmoniya və şans tərəzilərin yanındadır. İş, güc, sənədlər, pul məsələləri sürətlə yoluna düşür. Qısa məsləhət, çəkindiyiniz danışıqları indi edin. Ən yaxşı nəticələr bu dövrdə gələcək. Oxatan ümumi təhlil, böyük sıçrayış dövrüdür. Pul axını, yeni gəlir qapıları, ruzinin artması görünür. Qarşısalınmaz yüksəliş enerjisi var. Qısa məsləhət, qarşınıza çıxan hər yeni imkan təsadüf deyil, qəbul edin. Oğlaq ümumi təhlil, ardıcıl zəhmətin bəhrəsini görmək vaxtıdır. Qapalı yollar açılır, həm ev, həm iş sahəsində böyük irəliləyiş görünür. Qısa məsləhət, planlarınızı gizli saxlayın, enerjiniz daha tez bərəkətlənəcək. Balıq ümumi təhlil, balıqlar üçün qismət və şans sel kimi gəlir. Daxili güc yüksəlir, qorxular silinir, istədikləri gerçəyə çevrilməyə başlayır. Qısa məsləhət, intuisiyanıza qulaq asın, bu dövrdə sizi